Famil bəy yalnız bizim bir biznes tərəfdaşımız deyil. Famil yaxşı dostdur, etibarlı dostdur. Yəni bu sözün əsl mənasında belədir. Müxtəlif o sosial layihələrin həyata keçirilməsində infoturlar olsun, hansısa bir ucqar dağ kəndində bir tanıtım fəaliyyətləri olsun, heç bir zaman o öz köməyini əsirgəməyibdir. Nə qədər böyüsə də, o belə deyək də, öz sadəliyini istər kollektivdə, istər partnyorlara qarşı münasibətdə həmişə öz adını, sanını saxlayan adamdır və mən Famili çox gənc yaşlarından tanıyıram. Bu sektora gəlməsi əlbəttə böyük bir əziyyətin nəticəsidir. Mötəbər tədbirlərə ev sahibliyini həyata keçirdiyimiz zaman həqiqətən də Azərbaycan üçün tale yüklü, Azərbaycanın tanıdılması istiqamətində aparılan fəaliyyətlərdə nəqliyyat xidməti çox vacib bir məsələdir. Hər zaman da işinin başındadır. Mən Famil müəllimə uğurlar arzulayıram. Hər zaman da daima yenilik axtarışındadır. Nəqliyyat parkının yenilənməsi istiqamətində böyük işlər görür. Bir daha uğurlar. Sizinlə çalışmaq çox fərəhlidir və çox zövqlüdür. Qürur duyuruq. Sağ olun.